içində bu dövlət çevrilişinə cəhd oldu və bunun qarşılandıqdan sonra dərhal, siz bilirsiniz, mətbuatda bu var, Türkiyənin baş naziri, Türkiyənin prezidenti, Türkiyənin Böyük Millət Məclisinin sədrləri də telegram veriblər və bizi dəstəkləyiblər, yəni bizi bu arada müdafiə ediblər. Ona görə də burada Türkiyənin dövləti ilə, hükuməti ilə bizim dostluq, qardaşlıq əlaqələrimiz var və bu əlaqələri də mən çox qiymətləndirirəm. Ancaq bir şey də məlumdur ki, Rövşən Cavadov nədənsə Türkiyənin səfirliyi ilə və xüsusən səfiri ilə və başqa işçiləri ilə çox sıx əlaqədə idi. Altan Karamanoğlu mənə bir hələ bu hadisələrdən bir ay yarım öncə gəldi. Rövşən Cavadov haqqında məlumat verdi ki, bəs Rövşən Cavadovu siz qəbul edib, ondan danışsanız yaxşı olar, ona biraz qayğı göstərsəniz yaxşı olar. Mən də buna dedim ki, bu elə bir şey deyil, Rövşən Cavadov nazir müavinidir, bizim də nazir müavinlərimiz çoxdur. İndi bunun hər birinə mən bir qayğı göstərə bilmərəm. Əgər o nazir müavinidirsə, bunun özü də mənim tərəfindən qayğıdır. Ancaq burada bir problem varsa, mən Rövşən Cavadovu dəvət edərəm. Ondan sonra da bir-iki dəfə Altan Karamanoğlu belə bir təşəbbüsdə bulunmuşdur. Və məlumdur, bilmirəm, bu ola bilər məlumdur, öyle birinci bəlkə mən bunu sizin üçün açım ki, mən Altan Karamanoğlu'nun xahişi ilə söz vermişdim ki, mart ayının 6-sında Rövşən Cavadovu qəbul edəcəyim. Ancaq mart ayının 6-sında mənim imkanım olmadı və mart ayının 8-sində də günün ikinci yarısında mən göstəriş verdim ki, Rövşən Cavadovu dəvət etsinlər mənim yanıma. Ancaq oradan xəbər gəldi ki, o idmanla məşğul olarkən qıçı burxulubdur, gələ bilməz. Sonra Altan Karamanoğlu məndən əlaqəyə girdi. O yəqin ki, maraqlanırdı ki, görüş oldu ya olmadı. Mən ona dedim ki, gəlmədi. Belə bir mənə məlumat gəlibdir. Bir müddətdən sonra telefon etdi, dedi ki, həqiqətən qıçı burxulubdur, gələ bilmir. Ancaq sabah, yəni mart ayının 9-unda siz onu qəbul etsəniz, o gələ bilər, ancaq vaxtını müəyyən edin. Mən dedim ki, vaxtı gündüz saat 4-də. Doğrusu baxmayaraq ki, mən mart ayının 10-unda Kopenhagenə getməli idim, işlərim də çoxudur. Ancaq bu Altan Karamanoğlu'nun bu təkidlə bunu xahiş etməsi və bəzi mənə gələn məlumatlar belə məndə fikir yaratdı ki, bəlkə də bu zəruridir. Ancaq mart ayının 9-unda təyin elədiyim vaxt Rövşən Cavadov gəlmədi. Gəlmədi. Mart ayının 10-unda da mən uçdum, getdim Kopenhagenə. Demək istəyirəm ki, Rövşən Cavadov Türkiyənin buradakı olan səfirliyi ilə çox sıx əlaqədə idi.